şəkildə belə qeyd etmək lazımdır ki, Əfqanistan müharibə veteranları Azərbaycanda 10 min nəfərdir. Onun 4500 nəfəri Qarabağ döyüşlərində iştirak edib. 70 nəfər həlak olubdur, şəhid olub. 9 nəfər milli qəhrəman var. 408 nəfər müxtəlif dərəcəli 50 dərəcəsini alıb. Bizim tələblərimiz sosial tələblərdir. Əfqanistan müharibə veteranları yarandığı gündən, yəni 1992-ci ildən indiyənə qədər dövlətçilik prinsiplərinə sadiq qalaraq, yəni öz borclarını vətən uğrunda burada da veriblər. Lakin son dövrlərdə bizim müxtəlif instansiyalara etdiyimiz müraciətlər cavabsız qalıb. Prezidentə ünvanladığımız ayın 14-ü mart tarixində ünvanladığımız tələblərimiz cavabsız qalıb. İndi də məcburiyyət qarşısında qalıb prezidentlə görüşmək istəyirik. Bizim məqsədimiz odur ki, 3-4 ildir bizim mənzil məsələmiz, sonra bizim müavinətlər, pensiyalar azdır. Sonra bizdə məsəl üçün uşaqlarımız institutda oxuyanda onlardan pul alırlar. O institutun pulsuz olunması, sonra səhiyyədə pulsuz dərmanların verilməsi. Bununla əlaqədar dəfələrlə Milli Məclisə, Nazirlər Kabinetinə, Prezident Aparatına, bütün Azərbaycanda olan dövlət məmurlarına şikayət eləmişik, heç bir məmurlar baxmır və ölçü götürmürlər. Azərbaycanın bu vaxtda varlanmağı, çiçəklənməsi, bu gündən gündə varlılar varlanır. Bizim kimin veteranlar, bizim kimin kasıblar yenə də həmən kasıb qalıblar. Dərdimizi biz sizin vasitəsilə cənab prezidentimizə çatdırmaq istəyirik. Bu məmurlar heç bizim fikirlərimizi cənab prezidentə çatdırmırlar. Əgər cənab prezident bilsə, nədir ki, 200-300 nəfər heç Respublika üzrə mənzil növbəsində duran yoxdur. Füzuli Ələkbərov layihəyə salıb, bombuclara ev verir. Bombuclara versən, o da bizim Azərbaycan vətəndaşıdır. Bizim kimin veteranları saymırlar. Sabah müharibə olsa, hansı veteran gedəcək? Əgər bizə indi qayğı göstərməsələr, biz hansı vətənpərvərlikdən bunlar danışırlar? Heç bir övlad elə veteranlar var ki, 20 ildir, 30 ildir mənzil növbəsində durublar. 5-6 nəfər bir otaqlı mənzildə yaşayırlar. Bir otaqlı mənzildə hərəsinin 4-5 ailə üzvünlə. Belənki dövlət varlı dövlətdə, varlı dövlətdə. Varlıların 1000 yerdə villaları var. Biz o bizim kimin adamlar villada yaşamalıdır. Ona görə vətənin dar günündə bizim kimin veteranlar ayağa qalxır. Məşru edirəsən getmişəm, bana iş verəcəklər, iş yox, bir şey yox. Mən yanvar ayından mənəm ki dözürəm, bax bu canda. Özə tənhə yaşayıram mən. Çaşlığımdan həyat yoldaşım da 24 illik həyatım da itdi. Mən işdə yatıram, bax bu göydə çalıram. Sizdən. Bu vaxtı nə malici görmürəm, nə bir şey görmürəm. 30 manatımızı kesiblər. Kirlədim, neçə illədim mən. Növbədə neçə il deyəmişəm. Dünən gələn növbəyə gələnlər deyənlər ev alırlar. Mən qalmışam hələ belə. Bəs siz nəyinlə dolanırsınız? Dolanıram, kamxozda işləyirəm. Zibil atıram. Mənə yarışar Əfqanistana gələn oğluna. Mənə yarışar gidib döyüşməğa. Yəni, ümumiyyətlə biz istəyirik ki, bütün əfqan veteranlarına diqqət kesilsin. Yəni, biz böyük villalar istəmirik, çox şeylər istəmirik. Sadəcə o bizim. Belə çıxır ki, deyirlər ki, əfqan veteranları Sovet dövründə vuruşurlar. Onlar artıq veteran deyirlər. Sabah olay eləməsin, Azərbaycan Respublikası da sabah olmadı. Yenə də kimdənsə deyir ki, onda Qarabağ veteranlarını imtiyazlar kəsiləcək. Deyəcək, onlar vətən uğrunda vuruşmuyor. Biz vətən uğrunda vuruşmuşuq, indi də hazırıq. Burada vuruşanlar hamısı, hər gün hazırdılar vuruşmağa. Elə insanlardılar ki, dalda gizlənənlər yox. Qarabağ veteranları sözsüz ki, onları əllər üstlərini gəzdirməyə layiqdirlər. Amma elələri var ki, haradasa şəkil çəkdirib Qarabağ veteranı adlandırır. Amma burada elə adam yoxdur. Bizim sayan yoxdur. Bizim imkanımız yoxdur. Keçmiş MDB dövlətlərindən əlaqələrimiz var, telefonlarımız var, mesajlar yazılır. Gürcistan'da, Ermənistan'da, Əfqanistan iştirakçıları bizimkindən 2-3 qat artıq pul alır. Xeyr, mal alındı. Şükürlər olsun. Hər dəfə cənab prezident deyir ki, Azərbaycan regionda lider ölkədir. Olsun, biz buna sevinirik. Amma bizim də qaydımıza qalmaq. Bir dənə stəkan çay içirəm, qaz pulu gəlir.
Alı ne deyir? Ha, qaz pulu verməyəsə. Qazı heç vaxtı vaxtında verməyəsə. Bütün kommunalinləri yığışdırdılar ki, iş bir biz o pul verəcəyik. Hadi istəmirik biz o pulu. Qaz pulumuzu, işıq pulumuzu, su pulumuza vayırız. Bir stikan su içirmeyi olmuruz. Cəmiz bir dənə qaz pulu eləyir. 500 manat mənim qaz pulu borcum var. 200 manat işıq pulu borcum var. Haradan verim mən? İş də yoxdur. Bar-bar bağlı iş açılıb, iş açılıb. Hala bax, bu hamısı diri döyür, bu hamısı ölüdür. Bu hamısı şəhiddirlər, bu hamısı canavar kimi oğlanlardır. Erməyə gələndə biz gedəcəyik olan qabağına. Onlar gedməyəcək, olan balaları gedməyəcək. Biz gedəcəyik. Xahiş edirik, baxsınlar, diqqət getirsinlər bizə. Onlarla mənə Eurovision gedir, milyonlarla pul tökürlər oraya. Hamısı puldur, kimin puludur, hamısı bu cəmadın puludur da bu, bunun kimi oğlanların pullarıdır, hamısı. Özümüzü biraz ayırsınlar da bizə, neftdən ayırsınlar. Bütün ölkə biz əziz necə yaşayır? Yerlərdə məmurlarla üzləşirik, problemlərin həlli üçün. Yəni, ögey münasibətdir. Məmur təbəqəsi bizə qarşı olan ögey münasibətdir. Ona görə son distansiya olaraq müraciət edir. Ən burada da baxılmasa, biz bizim yeganə çıxış yolumuz qalır ki, SSR-nin varisi kimi Rusiya Federasiyasından təzminat istəyəcəyik. Yazmışıq. İndi Müdafiə Nazirliyindən Prezident aparatına cavab veriblər ki, 13 mart 2012-13-cü tarixdə kim ərizə yazıb, onlara cavab vermişik. Halbuki bizə cavab gəlməyib. Prezident aparatından bizə məlumat verdilər ki, və deməsəm, bunlar yenidən Nazirlər Kabinetinə məktub göndəriblər və əsaslandırıblar ki, keçmiş hərbi komissarlığında olan, indi hərbi səfərbəri idarəsində olan sənədlər orada arxivdə toplandığına görə Hərbi Səfərbəri İdarəsi bunların veteran vəsiqələrinin verilməsi ilə məşğul olsun. Bu da qanunla qeyri-mümkündür. Nəyə görə? Ona görə ki, qanunda yazılıb ki, hansı orqanlar veteran vəsiqəsi verə bilər. Hərbi Səfərbəri İdarəsi də müstəqil bir orqan olduğuna görə və o qanunda onun adı keçmədiyinə görə o vəsiqəyi verə bilməz. Buradan belə bir nəticə çıxır ki, qanuna əlavə və dəyişiklik eləmək lazımdır. Əlavə və dəyişiklik eləmək lazımdır qanuna və büdcədə nəzərə alınmalıdır ki, belə bir struktur yaransın və onlar maliyyələşsin və qanunlu şəkildə çıxsın. Məhəm, indi bunun nəticə nə oldu? Siz kimin qəbulu? Burada nəticə bizim nə dedilər? Ərizə və Şikayət Şöbəsindən bizi saldılar qəbula və söz verdilər ki, bizim müraciətimizi şəxsən cənab prezidentin stolun üstə qoyacaqlar və vizə qoyduracaqlar. Kim dedi onsa? Hansı kim dedi? Bizi qəbul şöbəsinin belə Süleyman müəllim dedilər ki, söz verib ki, cənab prezidentin stol üstə qoyacaq. Siz onda bununla qanisi də bu cavabla. Yox, biz həmişə gəlirik, bizə belə cavab verirlər. Qanun olub gedirik. Sonra veteranlara cavab verə bilmirik. Neçə dəfə gəlirsiniz ki, bura? Artıq ikinci dəfədir gəldik. 2009-dan bəri məktublar yazmışıq. Heç birinə rəsmi cavab vermirlər. Hətta bir də zəng çalırsan, öyrənirsən ki, mənə niyə cavab gəlməyib. Prezident aparatından belə bir qədər cavab verirlər ki, qeyri-hökumət təşkilatlarına biz rəsmi cavab vermirik. Bundan sonra, əgər cavab olmasa, bizim veteranlar belə bir fikir səsləndirir ki, Rusiya prezidentinə müraciət eləsinlər. Mütləq. Desinlər ki, Azərbaycanda Əfqanistan veteranına baxmırlar, SSR-nin varisi sizsiniz. Xahiş edirik, Əfqanistan müharibəsi əhalilərinə, həlak olanların ailələrinə, veteranlara dəymişsən, Rusiya dövləti ödəsin.